Paytaxtın Nizami rayonunda yerləşən Oskar Şadlıq evində karantin qaydaları ciddi şəkildə pozulub. Polis əməkdaşları tərəfindən keçirilən tədbir zamanı müəyyən olunub ki, Şadlıq evində karantin qaydaları pozularaq 280 nəfərin iştirakı ilə toy məclisi təşkil olunub. Əməliyyat nəticəsində Şadlıq evinin direktoru Rafael Məmmədov və orada işləyən xidməti personal saxlanılıb. Bizə xəbərdarlıq olunmuşdu ki, 150 nəfərdən artıq və 6 nəfərlik masalardan artıq qonaq yerləşdirmək olmaz. 150 nəfərdən, hətta 250 nəfərdən çox qonağı qəbul elədik. Və masalar 6-8-10 nəfərli oldu və polis əməkdaşları bunu aşkarladılar, idarəyə gətirdilər. Səhvimi başa düşdüm, karantin qaydalarını çox bir şəkildə pozmuşam və bir daha belə əmələ yol verməyəcəm. Daxil İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübariz İdarəsində fakta görə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb və Şadlıq evinin rəhbəri Rafael Məmmədov tutularaq istintaqa cəlb olunub. Onun barəsində məhkəmənin qərarı ilə 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. İstintaq tədbirləri davam etdirilir.